Özünüzü danıştırın. Mən adım Məşərif Cəlaləddin. Arazimlə tankatıma nədəndir. Assalamu aleyküm. Mən adım Cəlaləddin. Familiyam Məşəripov. Data Oku Mərkəzinin birinci bitirucularından biri olamam. Arxitektur və dizayn boyunca. Arxitektura və dizayn yönəlişini Dostanov Şehzad damla dərs etdi. Arxitektura və dizaynda AutoCAD, 3D Max, Lumion, 3D Store-nu əsasən öyrəndik. 4 dərsdə nələri öyrəndiniz? 4 dərs davamında arxitektura və planı 0-dan ta 3D variant keçə bilən dövrünü öyrəndik. Şu saha boyunca yenə də bilimini aşırıb yetük bir arxitektur buluşunu kitab, Xuda xalınsa. Bunun üçün bir de imkaniyyətlər var, bərçəsi. Həmin nəsə var, bu yəni xaxış və intiliş bizdən kütülür. Dərs vaxtı cüdə qızıqallı olardı, hər xil qızıqallı vaqiyyələrə boy oldu. Damılla əlindən gəlgənicə yaxşı bilim verib bizlərə bir doğru yolunu göstərişdə özünün məlum bir xüsusəsini qoşdu. Bu arada Data Oku Mərkəzinin atmosferası bizlərə köp yardım verdi. Köp işlərimiz yürüşüb getdi şu oku mərkəzə gəgəndən ki, umuma həyat yolu özgərib getdi. Belə gəməsdən əvvəl başqaça insan, bir yerini bitirgəndən ki, umuman başqaça insan olub çıxdıq. Okusa, gəlsə, görsə, arz edigən yer. Bir yerini bitirib çıxıb, sertifikatını alandan sonra Qatar layihalarda iştirak etdim. 3-4-də Reikni firmalar bilən işlədim. Hazırlıqca daimi işləb gələdənim NAT desin Reikni firması bilən işləşəmən. Hazırlıqca interior, exterior dizayn boyunca şoğullanamam. Ondan ki, mənə 5 ay oldu Baxman qrupda. Interior dizayner, grafik dizayner, marketoluq, hər xil saxala boyunca işləyəm. Ofisialni işçayım verdi. Ondan taşqarı udalyonluyam arxitektura və dizayn boyunca şoğullanamam. Bu iş hayat məzmonunda sən boladı. Data Oku Mərkəzinin şündəyə bir cavabı var ki, işə girişinizdən özünüzə yardım verədi. Məsələn, mənə işə girişimə şündəyə boğam. Data Oku Mərkəzindən təfsir etkərlə şu arqalı baxman qrupa işə çakırqalla. Suhbat arqalı işə qabul qılınqamız. Birdən 10-12 adam suhbətə varlar. Data Oku Mərkəzindən təfsir əbərləyərlər, başqa yerdən gəyərlər, hər yerdən gəyən kəsibdaşlarım var. Şulağa bilən suhbətə girəyəmiz bir yerdə. 10 balanın içindən məni bir özüm etkən mən suhbətdə. Data Oku Mərkəzini bəriyən bilimi şu dərəcə boğan ki, şöyrədə yarağama, şarkalı. Suhbətdən muvaffaqiyyətli ötüb, hazırca 5 aydan ötdü, işləb gətirmək. Kelgüsü maqsədiniz? Kelgüsü maqsəd? Bula haqlasa, şu yerini bitirib çıxsaq, özümü saxan boyunca işləş maqsədim. Data Oku Mərkəzini bitirənimə köp bulmağın busam, bu arxitektura sahasında təcrübəm öncəli yuxarı bulmağın busam, hazırca 15-dən ziyad layihalarını reklarını işlədim. Bunlardan yaxında işləyənlərim, stomatoloji işlədim. Xivada, qəsni salaba, bunlardan xanalarını işlədim. Qəsni salaba, mehman xanaları. Xivada yəngi mücazımızı, özünü, şəxsi üyünü işlədim. Gör, aytıb bərəmən desəm. Hər kim məvvələ özünə bağlıq, hər kim özünün hərəkətinə layiqını tapadı. Birisə nam bərədi, birisə yönəliş bərədi, birisə bilim bərədir, birisə hərəkət bərədir, şündəyə atmosferə, şündəyə şərait imkaniyyətlə yaratıb bərədir, ləkin həmən ərsə əvvələn var özünüzdə bağlı. Özünüzü qoluzdan gələcək nərsəni boğruçə özünüzü kəşfətib, bir qızıqış bilən, özünüzü kəsbiyizə bir mexir bilən yandırsanız, azmınçə, 3 ay şərtəməzsə, 1 ay içində zəqon nəticəyə erişsəniz boladı. Mənə özümə 3 ay okuganım bilən, bir yer var, 2 saat dərs boladı ki, getəsən deyən yeri yox. Mənə özümə azan 8-də gəlib, ilacı barca uzaqraq vaxt çoğlanardım, praktik etərdim. Şunların arqasından şu dərəcəyə erişəndim. Gəlib 2 saat dərsinə tutub getkənin bilən, bir praktikəyin olmasa, təcrübəyin olmasa, heç qaçansa ölsüb, məlum bir dərəcəyə erişib bilməyəsə.
Shuning uchun iloji boricha bu imkoniyatlardan foydalaning. Bu imkoniyatlarni iloji boricha o'zingizni ustingizda ishlab, shu sohani yetuk bir mutaxassisi bo'lishga harakat eting. Bilaman uddalaysizlar.